Son 2 həftədə Bakubasa məxsus 2 marşrut avtobusunun yanması texniki təhlükəsizlik problemini aktuallaşdırıb. Məsələ ilə bağlı Yeni Çağ Azı açıqlama verən nəqliyyat eksperti Ərşad Hüseynov bu işdə əsas məsuliyyətin avtobusların istismarı ilə məşğul olan şirkətlərin üzərinə düşdüyünü qeyd edib. Ekstremal vəziyyətlərdə ağır hadisələrin qarşısının alınması üçün avtobuslar xəttə buraxılmazdan əvvəl texniki baxışdan keçirilib yoxlanılmalıdır. Avtobusda texniki nasazlıq varsa, bu içərisi sərnişinlə dolu olduğu halda deyil, qarajda həll olunmalıdır, deyə o bildirib.